Bütün dünyanı cəngine almış koronavirus moda nümayişlerinden de yan keçmeyib. Buna bakmayarak, modelyerlerin 2022-ci ilin qış mövsümü için hazırladıkları dizaynlar farklı təqdimatlarda öz yerini tutub. Bu mövsümün renk çalarları zenginliği ile diğer illerden seçilir. Geyim tərzində ilk növbədə rəngləri qeyd etmək istəyirəm ki, mavi tonları göyün müxtəlif çalarları üstünlüyü təşkil edir. Bundan əlavə pastel tonları, qırmızı rənglər, nude tonlar da yenə də öz aktuallığını qoruyub saxlayacaq. Rənglərdə xüsusilə göy ilə bənövşəyi rəngin qarışığı bir tonu 2022-ci ilin dəbidir. Bu ilin moda nümayişlerinde daha çok dəri geyimler üstünlüğü təşkil edəcək. Pelengili olduğu için geyimlerde bu naxışlar xüsusilə vurgulanacak. Kısa dəri ətəklər, dəri şalvarlar ve gödəkçələr trenddə olacak. 2022-ci ildə keçən mövsümdə olduğu kimi balonka modeller xüsusilə üstünlüyü təşkil edəcək. Daha sonra paltolar, uzun daha çox paltolar üstünlüyü təşkil edir. Plaş modelleri, kaşmir paltolar da xüsusilə üstünlüyü təşkil edəcək. İkinci ilin qış mövsümü üçün bol model üst geyimləri trenddə birinciliyini qoruyur. Gördüyünüz bu şişirdilmiş gödəkçələrin həm uzun, həm də qısa variantları var. Satıcıların dediyinə görə isə müştərilər daha çox uzun variantları üstünlük verir ki, bu da havanın soyuq olması ilə əlaqədardır. Dizaynerlerin fikrincə zövq ən böyük trenddir. Bugün zövqlə geyinmək sözün həqiqi mənasında dəbdədir. Tərlan Mahmudova, Fərid Ələkbərli, Çinarə Vaqif, Telesəhər.